Dayə tülkü. Bir gün ayı öz balaları üçün dayı axtarmağa meşəyə gedir. Meşədə az dolaşdı, çox dolaşdı, canavara rast gəldi. Babacan, yolun haradır, deyə canavar soruşdu. Balalarıma dayı axtarmağa gedirəm. Ayı cavab verir. Məni dayıya götürərsən, sən oxuya bilirsən, ayı soruşdu. Əlbəttə bilirəm. Canavar ulamağa başladı. Səndən dayıya çıxmaz, çox pis oxuyursan. Ayı yoluna davam etdi. Qarşısına bir dovşan çıxdı. Babacan, yolun haradır? Balalarıma dayıya axtarmağa gedirəm. Məni dayıya götürərsən, sən oxuya bilirsən. Dovşan oxumağa başladı. Ayının xoşu gəlmədi, səndən dayıya çıxmaz, çox pis oxuyursan. Ayı ayaqlarını sürüyə-sürüyə yoluna davam etdi. Qarşısına bir tülkü çıxdı. Tülkü soruşdu, babacan, yolun haradır? Balalarıma dayıya axtarmağa gedirəm. Məni dayıya götür. Sən oxuya bilirsən, ayı soruşur. Elə mən bacarıram da, deyə tülkü öyündü və nəvazişlə oxumağa başladı. Lay lay beşiyim, lay lay, evim, eşiyim, lay lay. Səni dayıya götürürəm, sən çox gözəl oxuyursan, deyə ayı riqqətə gəldi və tülkünü evinə apardı. Ertəsi gün ayı meşəyə ova getdi. Tülkü isə bir iş görmək istəmirdi. Ayı balalarını yedirtmədi, üst başlarını təmizləmədi. Axşam evə qayıdanda ayı soruşdu. Balalarıma yaxşı baxmısan, bütün gün onlara mahnı oxumuşam, deyə tülkü cavab verdi. Ayı elə yorulmuşdu ki, daha heç nə soruşmadı. Səhərisi ayı yenə də meşəyə ova getdi. Tülkünün isə ayı balaları heç vecinə də deyildi. Ayı balaları bütün günü ac və natəmiz dolaşırdılar. Ayı axşam evə qayıtdı. Gördü ki, balaları ağlayır, yemək istəyirlər. Bunu görən ayı qəzəblənib tülkünün payını vermək istədi. Hiləgər tülkü bir sıçrayışla küçəyə, oradan da quyruğunu yelləyərək meşəyə qaçdı.